Salam dəyərli dostlar, dəyərli izləyicilər. Masazır qəsəbəsində, Yoncalıq ərazisində 53 min manata 3 otaqlı həyət evi çəkib təqdim edirəm. Həyətyan sahəsinə baxın. Bir neçə avtomobil ard-arda daxil etmək mümkündür. Yerdən kürsülüdür. Podval hissəsinə keçid etməyə yer var buradan. Kombi sistem oraya yığılıb. Qazın xətti, işığın xətti çəkilib hazır vəziyyətdədir ki, kombini bağlı işlət. Evin pəncərələrinin şotkasına qədər qoyulub. 53 min manata Masazır qəsəbəsində 3 otaqlı, kupçalı belə bir şəraitdə ev tapmaq çətin məsələdir. Mən sizə çəkib təqdim edirəm. Bura evimizin bir otağıdır. Baxın, belə bir otağımız var burada. Burada sanitar qovşaq hissəsi yerləşir. Masazır qəsəbəsində Yoncalıq ərazisində yerləşir. 569 nömrəli marşrut xəttinə yaxın ərazidə yerləşir. Bura növbəti yataq otağıdır. İki yataq otağı, zal, hamam tualet və mətbəxdən ibarətdir. Burada evimizin mətbəx hissəsidir ki, gördüyünüz kimi normal ölçülər var evdə. 53 min manata bu evə sahib ola bilərsiniz. Buyurun kanala abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın. Bu oğlan satışda iştirak edəcək inşallah.